Ermənistanın Azərbaycan ərazilərində olan silahlı bölmələrinin bəzi qrupları bölgəni boşaltmaqdan imtina edirlər. Oxu24.com xəbər verir ki, bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Erməni əsgərlərinin Dağlıq Qarabağ bölgəsinin meşəlik ərazilərində gizləndikləri bildirilib. Silahlılar Rusiya sülh məramlarına müqavimət göstərirlər, daha yerə qoymurlar. Bu səbəbdən Laçın, Kəlbəcər və Ağdam rayonlarında əlavə qüvvələr cəlb olunub. Bəzi Rusiya və Ermənistan mənbələrinin yaydığı məlumatlarda bildirilir ki, özlərini Smertnik adlandıran bəzi silahlı qruplar erməni rahibləri ilə birlikdə Kəlbəcərdəki kilsəyə girdikləri və burada öləcəyi şüarı ilə əsgərlərə tabi olmurlar. İddialara görə Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinə əsgərlərin ona tabi olmaqdan imtina etməsi ilə bağlı şikayətlənib. Paşinyanın Putinlə telefon danışığında əsgərlərin və zabitlərin onu dinləmədiyini, tabi olmaq istəmədiklərini bildirib. Baş nazir Vladimir Putindən kömək istəyib. Qeyd edək ki, ötən gün Rusiya sülh məramlılarının Ağdam rayonunda ərazini tərk etmək istəməyən erməni silahlıları ilə erməni silahlıları mühasirəyə aldığı barədə görüntülər yayılmışdı. Həmin görüntülərdə sülh məramlı əsgərlərin erməni silahlılara ərazini tərk etmələri ilə bağlı xəbərdarlıqlar edildiyi öz əksini tapıb. İddialara görə Ağdam ərazisində silahlılarla sülh məramlıları arasında atışma baş verib və hər iki tərəfdən itkilər var. Noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan rəhbərlərinin imzaladığı bircə bəyanata əsasən Ermənistan ordusu dekabrın 1-nə qədər Azərbaycanın işğal altında olan bütün ərazilərindən çıxmalıdır.